Salam kanalımın dəyərli izləyiciləri, xoş gəlmişsiniz. Bugün sizlərlə möhtəşəm bir video paylaşacaq. Sevilən oyunçular Sala Türkoğlu və Halil İbrahim Ceyhandan gələn möhtəşəm görüntü özəl paylaşımı sizlərə təqdim edirik. Gözəllər gözəli Sala Türkoğlunun şəxsi səhifəsində etdiyi paylaşım hər kəs tərəfindən bəyəniyə səbəb olub. Bizlər də bu möhtəşəm görüntünü sizlərə təqdim edirik. Ümid edirəm ki, digər bütün videolarım kimi bu videomu da bəyənərsiniz. Hələ ki, bizdən bu qədər. Bir sonraki videolarda görüşmək diləyi ilə sağ olun, salamat qalın.